növbədə futbolçularımı təbrik edirəm, istəyirəm. Çox vacib qələbə qazandıq. Oyun ilk dəqiqələrində gözlənilməz bir qol bıraxdıq. Rəqibin uzun ötürmələrdən sonra ikinci toplarda fəal olduğunu bilirdi. Oyundan öncə də təhlil eləmişdi. Əsas müdafiə davranışında tapışırlarımız oydu, amma yenə də Ayxanı qaçırtdıq və yaxşı ötürmə verdi, hesabda geri düşdü. Ondan sonra böyük qüvvəli irəli atıldıq, oyuna nəzarət edirdi, hücumlar qururduq. Fərqlənə bilmirdi, amma şükürlər olsun ki, oyunun sonunda iki top vurub çox vacib qələbə qazandıq. Oyunun sonunda rəqib də dəyişikliklərdən sonra çox böyük qüvvə ilə müdafiə olurdu və müdafiəni yarmaq asan deyil idi. Amma şükürlər olsun ki, belə bir çətin bir məqamda futbolçular əlindən gələn eləyib, Turan kimi komandaya son 10 dəqiqədə 2 qol vurub, bizim üçün, klubumuz üçün vacib olan qələbə qazandıq. Sağ ol. Təəssüflər olsun ki, yenə zədələndi. Artıq son 6-7 dəqiqə mən fikir verici yoxsa yox, qaçmırdı. Əslində, həkimlər də biraz riskli olduğunu bildirdilər bugün meydana çıxmasının. Amma dünən özünlə danışdım. Özü də oynamaq istəyirdi. Mən də hər ehtimal dedim, heyətdə ol günən, vəziyyətə baxarıq. Və sonda ona ehtiyac olduğunu hiss elədim. Bıraxdım, qol vurdu, amma sonra ümid eləyək ki, ciddi deyil zədəsi, qorxdu. Çünki daima qorxu içindədir, təkrar zədələnməsi ilə bağlı. Amma həm əvvəlki qollarında bir qolu var idi, asisti var idi, penal epizodunda aktiv iştirak edildi Neftçi ilə oyunda. Yəni, indi də yenə görürsünüz ki, yəni, komanda həmişə olduğu kimi yenə xeyir verir meydanda olduğu halda. Və bizim də eytimadlarımız doğruldur. Onu da təşəkkür etmək istəyirəm. Yəni, fədakarlıq elədi belə bir məqamda. Çıxdı meydana və çox vacib qol vurdu. Nə qədər ki, pasman sağlamdır, bizim ona həmişə ehtiyacımız var. Bilirsiniz, bir tərəfdən elə görsənir, amma digər tərəfdən nə görsənir? 3 dənə çempionatın favoriti bir tərəfdədir. Və bu o deməkdir ki, finala üçlükdə olmayan komanda çıxa bilər bu tərəfdən. Və elə olan halda 4-cü yerin konferans mövzusu biraz daha ağır olur. Və o nöqtəyə nəzərdən də baxsan, belə bir təhlükəsi də var. Məsələn, keçən il biz 4-cü yer qazansaydıq belə, Avroliqaya gedib konferans liqasına düşmürdük. Çünki Qəbələ kubok qazandı. O nöqtəyə nəzərdən biz həm kubok üçün mübarizə aparmalıyıq, həm də ki, konferans liqası üçün də eyni kubokda da eyni mübarizə aparmalıyıq ki, sonda konferans liqasına düşə bilər. Hə, finala bəlkə Sabah Neftçi və Qarabağ nəzər alsan ki, bir yerdədilər. Amma burada da Səbail olsun, Araz Naxçıvan olsun, Qəbələ olsun, hər üçünlə də bu illəri aramızda oyunlar çox gərgin keçib. Hər üçünlə də səfər oyunları hər bir komanda üçün çətindir oynamaq. Ona görə də burada da yolumuz çox çətindir. Amma əsas biz bu dəqiqə köklənəcək Səbail oynayacaq. Açıq mən bilmirəm, biz aynı neçəsi oynayırıq. 4-də 1, çünki bütün fikrimi bu oyuna vermişdim. Bizə və Kəpəzə digər komandalarla müqayisədə daha güclü rəqiblər düşmüşdü. Və nəzərə qalsan Ayxan Abbasovun kubok bacarığını, komandanın Turan olduğunu da keçənki kubok çıxışında yadımızdadır, xatırlayırıq. Son dəqiqələrdə Neftçi əldən verdi finalı. Bu məqamlarını nəzərə aldıqda bütün fikrimizi bu oyuna vermişdi. Hətta mənim üçün bu oyun növbəti tur Qarabağdan oyundan daha da vacibdir. İndi artıq həm Qarabağ fikirləşəcək, həm 4-də 1 nə zamandır, ilk oyunumuz hardadır. Qəti o şeylərə diqqət yetirməmişdi, çünki qarşımızda Turan kimi bir komanda var idi. Çox sağ olun. Həşim, bu cür gedişat gözləyirdinizmi və ekstra payma komandanı hazırlayırdınızmı? Bunu nəzərə almışdınızmı? Təbii ki, onun müəyyən səbəbdə hazırlıqlarını görürdük, amma oyun elə getdi ki, əvəz etmələri etdikdə artıq ekstra payma düşünmürdüm. Çünki o məqam deyil idi, 1-0 geridə idi, 5 əvəz etmə elədim. Sonda biri də olsaydı müdafiəçi bıraxardıq, amma artıq eləmirik hamısını. Düşündüm ki, qol vursaq, ekstra paymda 1 əvəz etmə əlavə olur. Orada istifadə edirlər ondan. Yəni, o dəqiqələrdə artıq biz ekstra time-ı düşünənməzdik, amma ümumən oyundan əvvəl düşünmüşdük. Amma oyun elə getdi ki, artıq onu bir kənara qoymuşduq. Sırf 90 dəqiqəni düşünürdü ki, qol vuraq hesabı bərabərləşdirə. Sonra da elə oldu ki, dərhal da ikinci də qol vurduq. Gözəl kombinasiyadan sonra və ekstra time-ə ehtiyac qalmadı. Fərəz bəy. Çox sağ ol. Nəzərə alsaq ki, bu il Azərbaycan qulları kubokun q
qalibi konfransı Avrupa ilə məsələ qazanıyor. Qarşıdakı 19 oyun Premier Liga'da mübarizə aparıb konfrans liginə gelmək və bu oyun klubda mübarizə aparıb Avrupa ilə gelmək. Hədəflərdə bir dəyişiklik bu baxımdan eləmək. Yoxdur. Hədəfimiz elədir ki, istəyir imkan dərəcəsində kubokda irəli gedək və qarşımıza da qoyulan məqsəd ilk dörtlük uğrunda mübarizə aparmaqdır. Amma biz də başa düşürük ki, ola bilsin 4-cü yer konferans liqasını verməsin. Əsas qarşımıza qoyulan məqsəd budur. Amma biz komanda olaraq, biz məşqçiyyət olaraq imkan dərəcəsində yüksək yerlər uğrunda mübarizə aparmaq istəyirik. Amma onu zaman göstərəcək. Çempionat çox gərgin keçir. Hər bir oyunda qələbə qazanmaq çox çətindir, ağırdır. Heç bir oyun rahat keçmir. Ona görə də əvvəzdən hər hansı bir proqnoz vermək mümkün deyil. Biz hər oyuna, istər kubokda, istər çempionatda həm Avrolik, həm konferans olunduğunu mübarizə aparmaq istəyirik. Bir nadir hallarda qalbaşası gerilin işləyir, iki qovulur, hər hansı bir motivasiya motivasiya revanş hissi vardı komanda bir planlamışdı. Yəni bu əzmkar yox, elə bir revanş hissi yox idi. Sadəcə olaraq 8-1 bizim üçün olduqca önəmlidir. Və açığı mənim üçün həm Turanla səfər oyununa, həm də Qarabağla növbəti oyunumuzdan daha önəmlidir bugün 8-1. Nəzərə alındı ki, Turanla qarşılaşırdıq və kubok yolu bizim üçün önəmli olduğuna görə bu oyun bizim çox önəmlidir. Ona görə də futbolçular da onu anlayırdı, başa düşürdü. Yenə deyirəm, konfransın, çempionatın konfransının, konfrans, 4-cü yerin konfransa getməsi kubokda çox önəmli rol oynayacaq. Yəni, görsənən odur ki, ola bilsin ki, potensial olaraq, indi sabahları, sabah Neftçi bir ehtimal eləməliyik ki, üçlükdə bitirdiyi halda 4-cü yer konfrans sual altında yarana bilər ki, kimin finala çıxmasına nasıl olaraq. Yəni, ona görə də biz həm 2-ci yerdə düşünürük, 3-cü yerdə düşünürük, konferans ligasında düşünürük, 4-cü ilə kubokda hər şey düşünməlisin. Yəni, ola bilməz ki, birini düşünərsən, deyəni qoyarsan bir kənara. Ona görə də qarşıdakı oyunlara bugünə necə hazırlaşmışsa, onlara da istəklə hazırlaşacaq. Bir də